Stop. Futbolda oynadığımız B o olu yox, ball, top deməkdir. Bəli, ball. Sonra çay içdiyimiz çaşka, cup yox, cup. Yes, cup. Sonra yazı yazma, yazı yazdığımız bu. Paper yox, paper. Səsləməyə fikir verin. Paper. Sonra. Aa, müasirliyin ən çox istifadə olunan. Notebook da deyək. Computer yox, computer. Computer. Səsləməyə fikir verin. Sonra nə qaldı? Bu da pen, pen kimi yazı yazırıq hər halda. Yəni bu qədər. Dəstək olmağı unutmayın. Don't forget to subscribe to me and özünüzə müğayət olun. Have a good day. Take care of yourself. Sağ olun, salamat qalın.